Polis Lady Shar'ın mağazalar şəbəkəsində xüsusi əməliyyat keçirib. Daxili İşlər Nazirliyinin məlumatına görə şirkətin sahiblərindən biri Cəlilabad rayon sakini Elnur İsmayılov, həmin şirkətin baş mühasibi Ziyarət Abbasov, şirkətin məsul əməkdaşları Valeh Qarayev və Fuad Əlizadə saxlanılaraq istintaqa təqdim ediliblər. Araşdırma zamanı müəyyən edilib ki, qeyd edilən mağazada satışa çıxarılan Çində istehsal edilən aşağı keyfiyyətli paltarların etiketləri Lady Shar'ın gizli sexlərində dəyişdirilib. Həmin paltarlara Chanel, Fendi, Dolce & Gabbana, Valentino, Christian Dior və digər məşhur brendlərin saxta etiketləri tikilərək dəyərindən dəfələrlə baha qiymətə mağazalarda müştərilərə təqdim edilib. Lady Shar'ın fəaliyyət göstərən 12 mağazasında yoxlama aparılan zaman etiketləri dəyişdirilən saxta geyim əşyaları və xəz dəri məhsulları aşkar edilərək maddi sübut kimi götürülüb. Azərbaycan Xalq Cəbhəsi Partiyasından daha 2 fəalın saxlanıldığı açıqlanıb. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyası Rəyasət Heyətinin üzvü İlham Hüseyn məlumat verib. Onun sözlərinə görə, fəallardan Elnur Cabbarlı fevralın 3-ü axşam saatlarında evlərindən Abşeron rayon polis şöbəsinə aparılıb. Amil Məmmədzadəni isə bugün fevralın 4-ü saat 16 radələrində saxlayıblar və o, Suraxanı rayon polis idarəsinə gətirilib. İlham Hüseyn vurğulayıb ki, gənclərin saxlanması siyasi fəallıqları ilə bağlıdır. Ehtimal edirəm ki, onlara da 20-25 sutka inzibati cəza verilə bilər. Bu deyilənlərə hələlik adları çəkilən polis idarələrindən və Daxili İşlər Nazirliyindən münasibət almaq mümkün olmayıb. Qobustan həbsxanasında saxlanılan Müsəlman Birliyi Təşkilatının təmsilçiləri Talih Bağırzadə və Abbas Hüseyn aclıq aksiyasına başlayıblar. Məlumatı Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini Fuad Qəhrəmanlının həyat yoldaşı Zümrüd Yağmur yayıb. O, Abbas Hüseynin ailəsi ilə əlaqə saxladığını deyib. Abbas Hüseyn Qobustandadır. 5 gündür Talih Bağırzadə, 2 gündür Abbas Hüseyn aclıq aksiyasına başlayıblar. Onlara qarşı edilən baskı və işgəncələr davam edir. Ailəsi bildirir ki, Abbas Hüseyn bunlar telefonda deyərkən belə ona təzyiq olub, əlindən dəstək alıb ona danışmağa imkan verməyiblər. Bildirilib ki, Talih Bağırzadəni hamamdan və telefonla danışmaqdan da məhrum ediblər. Bütün bunlara həbsxananın rəisi Avtandil Ağayev şəxsən rəhbərlik edir deyə məlumatda qeyd olunur.